Yerli mətbuat İran və Türkiyədən olan turistlərin hər iki ölkəyə səfər etməsi üçün xarici pasportun ləğv edilməsi önərisinin irəli sürüldüyü barədə məlumat yayıb. Sözü gedən önəri İran-Türkiyə birgə turizm əməkdaşlığına dair fənni komitənin iclasında irəli sürülüb. Virtual formatda keçirilən görüşdə İran və Türkiyənin turizm məqamları post-pandemiya dövründə iki qonşu ölkə arasında turizm irtibatının əhəmiyyətinin vacibliyini vurğulayıblar. Məlumatlara görə görüşdə Türkiyənin qaldırdığı məsələlərdən biri də iki ölkə vətəndaşlarının qarşılıqlı səfərləri üçün pasportun ləğv edilməsi olub. Yerli medianın yazdığına görə bu öneri turist mübadiləsində balans yaratmaq məqsədi ilə irəli sürülüb və bu məsələyə baxılması qərara alınıb.